Neçə yaşın var? Xoş gəlmisən. Mənim 8 yaşım var. Balaca, gör necə. Ay, qaldım. Adın nədir? Mən də tərəkdüşüm. Mənim adım Ruqlay. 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 Çox maraqlı adım var. Adımın mənası nədir Ruqlay? Ulduz. Ruqlay, onda sən ulduz olacaqsan. Hardan gəlmisən Ruqlay bizə? Bakıdan. Bakıdan, ay necə maşallah. Necə gəldi, çətin oldu gələmək Bakıdan bura. Təhsil alırsan mı musiqi təhsili, yoxsa belə öz həvəsinlə belə başlamışsan? Öz həvəsimdir. Öz həvəsindən. Ruqlay, amma mən əminəm ki, sən səhnələrdə olacaqsan. Çünki sən 8 yaşında bu qədər inamlı dayanmışsan və deyirlər ki, insanın adı onun üçün hardasa yol göstərə bilir, taleyini həll edir. Mən əminəm ki, sən ulduz olacaqsan, dönmədiyimiz üçün bizi bağışlayacaqsan mı, bilmirəm. Bağışlayacaqsan. Düzdürsən. Mən Ruqlay, səndən üzr istəyirəm öz adımdan. Mən üzr istəyirəm ki, mən dönmədim. Mən indi çox peşmanam. Sən onda belə elirsən. Bir az da mükəmməlləşdirirsən. Bir az da çalışırsan. Gələn il gəlirsən Ruqlay. Və bizi utandırırsan. Mən artıq utandım. Gəl bura. Ay Allah! Şirinliyə. Allah saxlasın. Məsələn, bürəm. Uğurlar sənə. Yolun açıq olsun həyatda. Ruqlay! Çox cəsarətlisən. Gəl, balaca kişi, gəl. Balaca kişi, gəl. Qıcı. Ürəyini sıxma, hər şey yaxşı olacaq. Görüşərik, yaxşı? Davam edək. Alqışlar. Mən öz adımdan deyirəm ki, çox böyük bir səhv elədim mən. Çox böyük səhv elədim. Nəyə görə? Mən dönməli idim. Hətta nəyin ki, mən elə üçümüzdən, amma mən öz adımdan danışıram. Çünki... Çingiz, amma sonraki... Heç vaxt gec deyil. Hələ onlar bir neçə qələbəni belə bu minvalla, bu qayda ilə qeyd eləyəcəklər. Orada... Müslər çönmədilər, amma qəşək oxudum.